Gözünü niye bırakmırsan? Bana öyle gelir ki... bir neçe dakikadan sonra... bu sırtifete göre pişman olacaksın. Я просто сидел в машине. Я просил. Sigareti verin. Mustafa aparım. Yok.
Size sözüm var. Siz geçen defa her şeyi düz danıştınız. Tahminen neledi? Bana neçe el verecekler? Cuman eliyirem ki az olmayacak. Törettiğiniz cinayet çok ağırdı. Özde tek yok. Grup alındı. Her şeyi özüm danışan, yoksa sual vereceksiniz. Dahası bilmirəm, əlim, əlim. Səhər əsən rüzgarlarda, narın yağan yağmurlarda, sual dolu zamanlarda, mənim könlüm səni istər. Səhər sən rüzgarlarda, narın yağan yağmurlarda, sual dolu zamanlarda, mənim könlüm səni istər. Adım keçən əcələrdə, sonu gəlməz gecələrdə, bilsən də hanicələrdə, mənim könlüm səni istər. Adım keçən gecələrdə, sonu gəlməz gecələrdə, bilsən də hanicələrdə, mənim könlüm səni istər. Dərhal bir yaşasam da, bu həsrətə alışsam da, həsrət yükünü daşısam da, mənim könlüm səni istər. Tənhalır yaşatsam da, bu həsrətə alışsam da, həsrət yükünü daşısam da, mənim könlüm səni istər. Adım keçən əcələrdə, sonu gəlməz gecələrdə, bilsən daha nicələrdə, mənim könlüm səni istər. Adım keçən əcələrdə, sonu gəlməz gecələrdə, bilsən daha nicələrdə, mənim könlüm səni istər. Üşüyəndə, sənsizlikdən üzüləndə, göz yaşlarım süzüləndə, mənim könlüm səni istər. Tək qalanda, üşüyəndə, sənsizlikdən üzüləndə, göz yaşlarım süzüləndə, mənim könlüm səni istər. Adım keçən gecələrdə, sonu gəlməz gecələrdə, bilsən daha necələrdə, mənim könlüm səni istər. Adım keçən gecələrdə, sonu gəlməz gecələrdə, bilsən daha necələrdə, mənim könlüm səni istər. Dərhal bir yaşasam da, bu həsrətə alışsam da,
həsrət yükü daşısan da mənim könlüm səni istər Tənhalir yaşatsan da bu həsrətə alışsan da həsrət yükü daşısan da mənim könlüm səni istər Keçənə gələrdə Sonu gəlməz gecələrdə Bilsən daha nicələrdə Mənim könlüm səni istər Adın keçənə gələrdə Sonu gəlməz gecələrdə Bilsən daha nicələrdə Mənim könlüm səni istər Qasımov. Adınız? Aşık. Atanızın adı? Sahip. Lütfeniz. Polkovnik. Axırıncı iş yeriniz? Hı. Prezidentin yanında südarə. Bir dəqiqə diyanın xahiş edirəm. Tələsməyin. Biz anketə həmişə doldura bilərdik. Əvvəl onu deyim ki, mən rəhmətliyin evini nə üçün göstərdiyimi bilmirdim.
Yok, ben etiraz edemem. Bunu benimle Mahir Cavadov karşılamıştı. Özdanı gizletmirəm ki, rəhmətlikdən incimişdim. Mən xüsusi idarədə işdən çıxartdığına görə. Amma mən bilsəydim ki, onu öldürmək istəyirlər. Mən ömrümdə... Bilirsiniz... Necə deyim? Mahir mənə hər şey çox sadə izah elədi. Güya Şəmsi Rəhimov, Apunun düşmənidir. Dəstənin bırakılmasında təhsil edir. Özü də onun dəstədə güya agentləri var. O agentləri ifşa eləmək üçün onu izləməlidirlər. Onun ev ünvanı da bunun üçün lazımmış onlara. Və salam, bildiyim elə budur. Çəkə bilərsiniz. Mən sizi başa düşmürəm. Niyə yazmışsınız? Yazın da. Mən bu cəfəngiyyatı yaza bilmərəm. Yox, bir dəqə deyənim. Mən səndə hər şeyi lap başdan izah edəyərəm. Bir dəqə. Qoy əvvəlcə. Mən izah edəcəm sizə. Özü də başdan yox. Lap axırından. İndi hal-hazırda istintaq altında yatan Elçin Əliyev sizinlə tanışlıqdan ikicə dəqiqə sonra açıq-açığına sizə deyib ki, Mahir Cavadov ona və başqa bir aponçuya Şəmsi Rəhim uvarıdan götürmək üçün əmr verib. Özdə bu söhbət iki şahidin yanında olur. Güya siz də humanistlik göstərmişsiniz və necə deyərlər, onları bu işdən çəkindirməyə çalışmışsınız. Bunu da şahidlər öz sübutları ilə təsdiqləyə bilərlər. Amma mən onlara inanmıram. Niyə ki, mən həqiqətən onu bu fikirdən daşındırmağa çalışdım. Bəs deyirdiniz ki, qətil hadisəsindən xəbəriniz yoxdur. Я так и знал. Интуиция меня не подвела. Siz mənim indi söylədiklərimi təqsirini könüllü boynuna alan adamın ifadəsi kimi sənədləşdirə bilməzsiniz. Görürəm təcrübəli müstəntidir. Həm də qaşıyıb qan çıxartmaq niyə? Özünüz bu işi düzüb qoşunlar. Yox, bilmərəm. А что мне припаяют? Соучастие или недоносительство? Sualı hakimə verərsiniz. Mənim sizə bir sualım var. Protokol üçün yox. Elə belə, şəxsi. Xayiş edirəm məni, başa salın. Siz, xüsusi xidmət orqanlarının əməkdaşı, görün bir hansı səviyyəyə inmisiniz. Bu cür əxlaqla necə yaşamısınız? Elə indinin özündə də. Sizin köməyinizlə cətlə yetirilmiş hörmətli adamın barəsində yox. Özünü saxta düşünürsünüz.
papier. Господин Джавадов, мы рады вас видеть в нашем банке. İş adamı yormur. Adamı yalnız bu kağıt çuzlar, yazı bozlar yorur. Darıkma, darıkma. Birazdan kompüter sistemine geçeceğiz. Çok sağ ol. Geleceği nesillerinde. Yaxşı, yaxşı. Özünü gözaltma. Görülür işler hele kabağdadır. Yaxşı, dur get, dur get eve. Koy biraz işleyeyim, tamamlamak istiyorum. Esas iş görülür. Kalanı sabah yekunlaştırar. Dur, dur. Pes sen? Ben eve ki buradayım.
Kulağını özün düzeldirse ha. Neden düzeldirse? Valsa. Çatırsan bari. Ben alırım. Hamsını. Beyler en yaxşı hansıdır oğlum? Tut. Bu sənin. Çal. Yerindəsən? Afiyyətin Cəlloğun qətli işini gətir. Elə bu saat.
Ах, подрос. С виду вполне обычно. Он шел по улице и играл. На пастушьей флейте. Самодельный такой. А потом мы его спугнули. Ты же знаешь, сирены, то все. Веришь, Андрей? Хотелось остановиться, выйти из машины, узнать, что за мальчик, откуда. Послушать, как он играет. Извините, что мы ему помешали. Господин президент, не двигайтесь, пожалуйста. Вот видишь, я ей мешаю. Чуть-чуть левее, гидрович, если можно, чтобы флаг был в кадре. Вот, отлично. Спасибо. Гидрович, у нас проблемы со светом и со звуком. Просит 3 минуты. Понимаю, подождем. Или 5, а? Простите нас, Гидрович. Подождем. Мирован Быков однажды сказал, 36 лет снимаю кино, каждый съемочный день начинался с одной и той же фразы. Роман Антонович, сегодня снимать нельзя. Простите нас, Гидрович. Подождем. Ты опять, Андрей, хочешь о чем-то меня спросить? О чем? И опять между нами. Вот я, готовясь к интервью, перелопатил кучу материала разного. Убийство, рэкет, уголовщина, кровь, народ из дома боится выходить. Я понимаю, жуткое наследство, переходный период не обсуждается. Но и сейчас начнется самое интересное. Именно сейчас, когда очень многие люди будут все это выдавать за нечто иное. Я не прав? Да, за расправу с политическими противниками. Ну и что вы будете делать с этим? Андрей, но это политика. Какая же политика, Игорь Олегович? Это все уже проходили, все слова давно сказаны, как известно. Я понимаю, конечно, грязь, но все-таки политическая грязь. Вот, 8 лет назад я ушел из политбюро, но вынужден был уйти из политбюро. Ну, Горбачева не устраивали, люди масштабные, я понимаю. Да, но ведь что они придумали в Москве? Стали проводить очистительскую кампанию, а здесь, в Азербайджане, настраивать против меня народ. Вот так. Люди мою защиту организовали комитет. Что потом было? Председателем комитета стал честнейший человек, благороднейший книгоиздатель. Аждара Хандабаева, да. Убили. Что это было, Андрей? Вызов, ну, черная метка, чтобы не возвращались в Азербайджан. Абсолютно точно. Спасибо. Точно, а кофе, и... Кофе можно, а? Абсолютно верно. Мол, сделаем с тобой то же самое. Девочки, выпейте чаю, пожалуйста. В тот момент у меня было 2 выхода. Первый. Договориться с кремлевскими деятелями и отдать им на откуп свою землю. И второй. Несмотря на все угрозы, вернуться на родину и попытаться оградить от влияния этих проходимцев свой народ и сохранить его. В первом случае меня ждала прижизненная смерть. Я кончился бы, прежде всего, для самого себя. Потому что я никогда, ни при каких обстоятельствах не изменял сам себе. И второй вариант. Слишком близко была смерть физическая. Я плюнул на все и поехал. Ты ведь знаешь, я ехал не Нахчеванью руководить. Я просто чувствую, я должен быть на земле предков, особенно после кровавого января. Несмотря ни на какие угрозы, я готов был заплатить самую высокую цену. Между мной и смертью стоял мой народ. Ты уж прости меня за такие высокие слова. Затем я был избран руководителем Нахчевани, а потом народ потребовал, чтобы я руководил всей страной. Ну, ты сам знаешь, как это было. И что же теперь говорят про то время? Некоторые повторять против. Ну, значит, я прав. Какая же политика? Это не политика. Это именно грязь.
Андрей, ты вынуждаешь меня выглядеть нескромно. Понимаешь, бороться со мной политическими методами – это трудновато. Очень сложно. Здесь я любому дам фору. Значит, что надо сделать? Изменить методы, не политику, а методы. Ну, после чего начались все эти события, о которых мы сейчас говорим? После нефтяного контракта. После его заключения. Вот именно. Думаешь, это простое совпадение? Думаю, нет. Думаю, нет. Правильно думаешь. Мы очень многим этим контрактом ущемили интересы. Не только тем, кто далеко там от Баку. С этими все понятно. Но есть и те, которые рядом со мной, я знаю их. И они пока рядом. Хотят набить карманы, а я хочу прокормить свой народ. Ничего, как говорится, рано или поздно они получат свое. Ну и как ты предлагаешь им со мной бороться? Белых перчатков? Не приучат. Вот и действуют так, к чему приучены. Цели вроде политические, а методы уголовные. Спасибо. Особенности нашей новейшей истории, к сожалению. Сейчас. Я тебе больше скажу. Пройдет какое-то время, и те, кто совершал эти преступления, станут чуть ли не героями. Может, даже политзаключенными будут сетовать на судьбу, давать интервью. И, конечно, во всем обвинять президента. Вот увидишь. Ну и что с этим делать? Как бороться? Как-то надо бороться? Я не прав. Не надо. Не надо с этим бороться. Просто надо делать свое дело. Вот и все. Я готов, Андрей. Внимание. Съемка. İl martın 4-də Azərbaycan Respublikası Ali Məhkəməsinin hökmü ilə Şəmsi Rəhimovun qətlinin icraçısı Elçin Əliyev ömürlük azadlıqdan məhrum edildi. Qətlin digər iştirakçıları Fazil Muxtarov və Faris Hüseynov 13 il azadlıqdan məhrum edildilər. Keçmiş DTK polkovniki Tofiq Qasımovun da Şəmsi Rəhimovun qətlində əli olduğu sübuta yetirildi. Və məhkəmənin hökmü ilə 14 il müddətinə azadlıqdan məhrum edildi. Azərbaycan Respublikası Baş Prokurorluğunda Şəmsi Rəhimovun qətlini təşkil etdiyinə görə Xətəy rayonunun keçmiş prokuroru Mahir Cavadova qarşı cinayət işi başladı. Sabiq prokuror Avstriyada siyasi sığınacaq alaraq bir müddət orada yaşadı. Və sonradan İran İslam Respublikasına köçdü. İranda yaşadığı müddətdə APON adlı yarım hərbi radikal müxalifət partiyası yarattı. 2003-cü ilin yanvarında İranı tərk etdi. Qeyri-rəsmi məlumatlara görə hazırda Hollandiyada yaşayır. ...1996-cı ilin sentyabrində Rəsul Quliyev parlament sədriliyindən istefa verdi. O, Amerika Birleşmiş Ştatlarına emigrasiya etdi və elə oradan Azərbaycandakı müxalifət partiyalarından birinə, Azərbaycan Demokratik Partiyasına rəhbərlik etməyə başladı. Azərbaycan Respublikası Ali Məhkəməsinin hökmü ilə Kənan Gürəl 15 il azadlıqdan məhrum edildi. 2000-ci il iyunun 7-sində prezidentin fərmanı ilə əfv olundu və yenidən Avstriyaya döndü. Fərman Dəmirqol canını həbsdən asanlıqla qutara bildi və Türkiyə göndərildi. Yalçın Artan,
Türkiye Milli Tehlikesizlik Nazirinin birinci mavini postunu özü için koruyup saklayabildi. 2000. yılın aprelinde Eldar Hasanov baş prokuror vazifesinden azat oldu. 2001. yılın mart ayından Azerbaycan Respublikası'nın Rumunya'daki sefiri işliyor. İhsan Acafov, 2000. yılın aprelinde baş prokurorun birinci mavini vazifesinden azat edildi ve 2002. yılın martında ülke prezidentinin teklifiyle parlament tarafından Azerbaycan Respublikası Konstitüsyon Mahkemesi'ne hakim tayin oldu. ...1998. yılda Heydar Aliyev yeniden Azerbaycan'ın prezidenti seçildi. Mart kıyamından sonraki illerde onun fermanıyla hapiste olan Apon dövüşçülerinin ekseriyeti ehv olunur. Thank you.